Bir neçə gün öncə sosial şəbəkələrdə status yazan vətəndaşlar həbs olundu və belə iddia olundu ki, onlar terrora açıq çağırış ediblər. Siz də bir sosial şəbəkədə aktiv istifadə edən vətəndaş kimi, yəni bu cür hallara rastlaşdınız mı? Əslində, sosial şəbəkələrdə və platformalarda istifadə edən şəxslər, necə ki, həyatda onları əhatələyən insanlar, düşüncə etibarı ilə, yəni həyata baxış etibarı ilə onlara yaxın insanlardır. Facebook, Twitter, Instagram və digər platformalardan istifadə edən qlobal məlumat mübadiləsi platformalarından istifadə edən şəxslər də əlbəttə ki, insana özü yaxın olan şəxslərdir. Düzdür, bəzi tanınmışlar və ictimai, siyasi, mədəniyyət xadimlərinin izləyiciləri müxtəlif düşüncə tərzinə malik insanlardır və cəmiyyəti müxtəlif qruplarına aid olan insanlardır. Amma yəni şəxsən öz təcrübəmdən deyirəm, mən əlbəttə ki, hər insanı izləyə bilmirəm. Yəni ən azı gün ərzində bir neçə dəfə ekspert rəyi verən, müxtəlif tədbirlərdə iştirak edən, müxtəlif layihələri həyata keçirən və telekanallarda iştirak edən bir şəxs kimi mənim sadəcə milyonlarla izləyici olan Facebook və yaxud istifadəçisi olan Facebook istifadəçilərini izləmək imkanım yoxdur. Amma istənilən halda insanları təhrikçi bir istiqamətə yönəldən, hansısa bir problemi qabardıb, ondan böyük milli bir məsələ kimi istifadə edib, insanları təhtilə, terora və digər arzu olunmayan mübarizə vasitələrinə, metodlarına çağırış edən şəxslərin dövlət orqanları tərəfindən dəvət edilərək hansısa bir idarədə, hansısa söhbətdən aparılması normal qarşılanmalıdır. Bu, bütün dünyada belədir. Tutalım, Amerika Birləşmiş Ştatlarının son qanunvericilik dəyişikliklərinə görə siz hətta mühacir eləmək istəyən zaman 5 il ərzində sizin bütün sosial platformalarda və internetdə olan yazışmalarınız, eyni zamanda oradakı paylaşımlarınız yoxlanılır və əgər hansısa bir irqi, cinsi, milli ayrı seçkili, dini ayrı seçkili varsa, eyni zamanda Amerika Birləşmiş Ştatlarının maraqlarına uyğun gəlməyən bir çağırış etmişsinizsə, terrorçulara dəstəklənmişsinizsə və yaxud terrorçularla bağlanırsa bir paylaşım eləmişsinizsə, o dəqiqə sizə stop qoyulur və sizə mühacirətlə bağlı kart verilmir. Və digər ölkələrdə də belədir. Niyə də Azərbaycanda bu olmasın? Mən əlbəttə hansısa bir fikir azadlığının tərəfdarıyam, hansısa bir fikir söyləyəni o dəqiqə çağırıb cəzalandırmasın, qəti əleyhinəyəm və internet azadlığı, virtual azadlığın qarşısını alan hansısa bir sərdlərin qoyulmasının da əleyhinəyəm. Amma sözsüz ki, kimlərsə hansısa qeyri-qanuni çağırışlar edirlərsə, dövlətçiliyimizə qarşı çıxışlar edirlərsə, dövlət orqanları müddət onlarla məşğul olmalıdır və bunu biz anlaşıqlı qəbul etməliyik. Əgər siz bu çağırışları etməmişsə, hansısa bir Facebook istifadəçilərindən və ya istifadəçilərdən söhbət gedir, ondan qorxmaq lazım deyil və bundan çəkinmək lazım deyil.